Cümə günüdür, mərhum Şeyx Tusi nəql eləyir, sübh namazın qılandan sonra cümə günündə yaxşıdır insan bu duanı oxusun. Yəni cümə gününün xas duasıdır. Allahumma inni taammattu ilayka bi hajati. Dey pərvərdigara, mən bütün hacətlərimi sənin dərgahına gətirmişəm. Və ənzəltu ileykəl yevmə fəqri və faqəti və məskənəti. Bütün fəqrimi, faqəmi, yoxsulluğumu hamısın sənin məhzər və çatdırmışam. Fə ənəli məğfirəti ki, ərca minni li əməli. Baxıyam öz əməllərimə, görüyəm içində bir şey tapa bilməyəm. Məgər sən öz fəzlünlə, öz məğfirətünlə mənlə rəftar eləyəsən. Məğfirətə ümid bağlamışam, nə öz əməllərimə. Və lə məğfirətükə və rəhmətükə əvsəu min zunubi. Bəli, biləyəm. Sənin məğfirətün, sənin rəhmətün çox-çox mənim günahlarımdan genişdir. Mən nə qədər yəni böyük günah eləsəm, sənin məğfirətin ondan da böyükdir. Bizim dualarda mümkündür zahirdə bir dua kimi oxuna və eşidilinə, vəli həqiqətdə hikmətlərdir. Elə bil, biri soruşur ki, niyə Allahın məğfirətinə ümid bağlayıbsan və bağlayaq, nə öz əməlimizə? İstəyir, buna cavab desin, elə bil, bu duanın ikinci hissəsində. Deyirləti budur ki, mən istəyəm, öz əməlimə istəyəm ümid bağlamaq, hansına ümid bağlayacaq? Yaxşı əməlləri hər iş görmüşəm Allahın neyməti ilə olub da. Deyərlər, hərdən adam baxı, özü-özünə belə heçaralı inanı elə bilir, məsələn, özünündür bu işlər. Allah rəhmət eləsin, bizim bir gözəl ruhani yoldaşımız var idi. Bir yerdə, bir otaqda, biz hücrə deyərik, tələbələrin hücrəsi, bir hücrədə qalardıq. Çox mərifətli, anlaqlı bir tələb idi, öz sinninə, yaşına görə çox. İrfanı bir insan idi. Sonra da şəhid oldu. Allah ruhu şad eləsin, Allah rəhmət eləsin. Bir dəfə elə oturmuşduq, danışıyıq hücrədə. Söhbət düşdü bilə xərək, Allah məsələn yolunda biz nə iş görə bildik, nə inərik, nə qayrarıq, belə inərik. Tələbəlcin əvvəl ruhaniyyətin hoziya gələndə, dərsə gələndə məxsus bir hali olayım. Bunu da deyim, Allah sözümdən çox uzaq düşməyim. Müniyayı iştihardi nəql eləydi, rəhmətullah aleyh, Ayətullah iştihardi. Buyuraydı ki, Ayətullah-ı Əraki, Rizvanullah aleyh, ki, böyük mərcələrdən və çox ömr elədi, Allah uzun ömr verdi ona. Deydi, mən bir zaman əvvəl tələbəlcə gələndə gəldim mədrəsiyə ki, tələbələr dərs oxuydu. Gördüm biri, tələbələrin biri qədim besələ kömürü bir şey olardı ki, ot dolandırardılar. Ki, alışsın, sonra qoysun, məsələn, kürsiyəzi də qoyanda ondan qoyardılar, sonra alışdırardılar otu, kömürün otun. De, gördüm tələbələrin biri kömürdən qoyubdu, belə dolandırıq. Hava da qərənluqlayıbdu, közərməsi işığı belə cirdə fırranıq. Deyə belə ürəyimlə soğuşdu, dedim pərvərdigara. Necə olardı, mən o kömürlərin yerinə olaydım, o dolanıydım. Ki bir tələbənin ruhaninin əlində bir kömür közəri, o kömürün yerinə mən olaydım. Bunu kimdir? Ayətullah Əraci deyir, təzə gəlmişəm, tələbəlcə istəyəm, gələn dərs oxuyam, ruhani dərsdir. İşim yox, o aləmin özünün bir xas aləmi var. Əlbəttə, Allah hamıya verməyir o aləmi.
dadızdırmayın. Vəli əcib bir aləmdir ki, insan hiss eləyir ki, istəyir bütün ömrün, bütün varlığın Allah yolunda fəda eləsin, Allah yolunda xəşlərsin. İşim yox, bu şəhid ilə elə hücrədə otaqda oturmuşduq, bu sözlərdən danışırıq. Ki, biz nəyini əbirlik Allah yolunda nə qayrarıq? Bir də dedik ki, Allah bizə bir can veribdir. Baxırdı, canımız var və canımızı da Allah yolunda veririk. Sonra bir ləhsə bir dayandı, möhkəm çaldı başına. Dedi, kül mənim başıma, elə biləyəm can mənimdir, Allaha veriyən minnət də qoyan boynuna. Elə bu canı da Allah mən sənə verib də. İş bu da sənim döyük. Başladı ağlamağa. Allah rönşad eləsin. Böyük insanlar, böyük mərifətli adamlar adam görəndə təzə başa düşür ki, dünyada nə xəbərlər var. İşim yox, baxaq öz əməlimizə, gərək vuraq öz başımıza. İş nə qədər yaxşı iş görürsən də sən eləməyibsən ki, nə mənə verib, Allah sənə verib də. İndi pis işlərimizə baxaq. O ki, altından iş qaça bilmir, o ki, onun vizrindən, vəbalindən, günahindən. Hədisin duanın idaməsində, davamında istəyir, bunlara cavab desin. De, pərvərcəra, mən baxam öz əməlimə, heç ona etibar eləməyəm. Nə pisinə, nə yaxcısına. Pisi məni əlbəttə ümiddən salmayı. Niyə? Çün biləyəm, nə qədə pis iş görürsəm, nə qədə günah eləsəm, nə qədə günahım böyük olsa, sənin məğfirətin, rəhmətin ondan da böyükdir. Pəs, bu əməl mənə bir zərər yetirməz, əgər sənin rəhmətin, sənin məğfirətin mənə şamil olar. Buyur ki, fənə li məğfirətikə ərcə minni li əməli və li məğfirətukə və rəhmətukə olsa o min zülubi. Mənim günahlarımdan çox-çox böyük sənin məğfirətin. Fə təvəllə qəzəə kulli hacətin li bi qudrətikə əliha və təysir zalikə əliyik. De, pərvərdiyara, özün mənim hacətlərimə çatmağı özün al əlüə. Mənim əlimdə bir şey yoxdur. Özün aç yolları. Və təysir zalik əleyk. Bu sənə çox rahatdir. Mənə çətindir. Elə biləyəm, dədə vəymə, sən bu işi gəl, nə qədər çalışam, nə ol, əsən olar belə bir işi, olmaz. Vəli bunu biləyəm ki, sənin əlimdə heç nədir bunlar. Sən istəsən, hər nə olar.